Hamiləlik və xəstəliklər dövründə qidalanma necə olmalıdır? Hansı qidalar uzun müddət tox saxlayır? Ege Hospitalın diyetoloğu Dr. Aygün Abdullayeva danışacaq. Gedən kütləmiz əzələdən gedir, yağ kütləsi yerində qalıb, vizual olaraq baxırıq, aha çəkimiz getdi, amma özümüzü çox pis hiss eləyirik. Bütün bu hallar olmasın deyə ilk 6 ay heç olmasa bir diyetoloğun nəzarətində olmalıdırlar və biz deyənlərə diqqət eləməlidirlər. Gözəl və üzünə yaraşan buruna sahib olmaq istəyən xanımların və bəylərin nəzərinə. Ege Hospitalda Türkiyədə təhsil almış, çox illi təcrübəyə malik baş boyun və qulaq burun boğaz cərrahiyyəsi uzmanı Əli Əliyev tərəfindən icra olunacaq rinoplastika əməliyyatlarına kampaniya elan olunur. Yalnız şəxsiyyət vəsiqəsi və bir kartınızın olması yetərlidir. Faizsiz kredit şərtləri ilə arzuladığınız buruna sahib ola bilərsiniz. Əlaqə nömrəsi 1117. Salam, hər birinizi xoş gördük, hörmətli tamaşaçılarımız. Verilişimizin baş sponsoru Ege Hospitalın Fizioterapiya və Tibbi Rehabilitasiya Mərkəzidir. Ekranlarımıza bir qədər də yaxına eləşin, çünki çox maraqlı mövzumuz olacaq bugün və bugünkü veriliş sual-cavab formasında, diskussiya formasında keçəcək. Çünki qidalanma ilə bağlı və fit qalma ilə bağlı bir sıra suallarla pasiyentlər bizə müraciət ediblər. Və bir sıra xəstəliklər zamanı, hamiləlik zamanı necə qidalanmalıyıq, tox saxlayan qidalar hansılardır və bir sıra digər sualları bugün cavablandıracaq bizim həkim qonağımız. Və qeyd edeyim ki, bugünkü həkim qonağımız Ege Hospitalda fəaliyyət göstərən həkim diyetoloq Aygül xanım Abdullayevadır. Salam Aygül xanım, xoş gördük sizi. Aygül xanım, mənim özüm üçün də bunlar çox maraqlı suallardır. Çünki doğrudan da bugünkü gündə hər bir insan, sağlamlığı da bir kənara qoyuram, çünki çox zaman bizi sağlamlıq maraqlandırmır, bizim görünüşümüz bizi daha çox maraqlandırır. Hər bir insan gözəl görünmək istəyir və gözəl görünmənin sirlərindən biri də fit görsənməkdir. Bəli. İstədiyimiz paltarı geyinə bilək, libası geyinə bilək və eləcə də istədiyimiz formada görsənmək üçün təbii ki, çəkimiz də normal olmalıdır. Və dediyim kimi, bizə bir sıra suallarla müraciət ediblər və istəyərdim ki, elə birinci hamilə qadınlara hər zaman biz hörmət edirik və mövzumuz da elə hamilə qadınlara aid olan mövzu ilə başlayaq. Hamiləlik zamanı hər hansı bir xanım nə qədər çəki almalıdır və qidalanma belə deyək, tərzi necə olmalıdır bu insanların? İstərdim belə bu sualdan başlayaq. Təşəkkür edirəm sualınıza görə. Hamiləlik fizioloji bir proses olsa belə, yəni bütün proseslərə ehtiyatlı yanaşılan kimi hamiləlik zamanı qidalanmaya da mütləq ehtiyatlı yanaşmaq lazımdır. Səhv olaraq bizim toplumda belə bir fikir formalaşıb ki, əgər mən hamiləyəmsə və yaxud da ki, evimizdə bir hamilə varsa, o hər şeyi yeməlidir. Şəkər də bol-boluna yiyə bilər, şirniyyat da bol-boluna yiyə bilər və yaxud da ki, hansı bir zərərli qidalar da bol-boluna yiyə bilər. Amma tam tərsi olaraq hamilə insan digər insanlardan fərqli olaraq qidalanmasına daha çox diqqət eləməlidir. Çünki hamiləlikdə də çəki almanın bir limiti var. Normal bədən kütlə indeksli bir insan əgər hamilə qalıbsa, normal bədən kütlə indeksi nə qədərdir? 19-25, onu da demişdim öncəki verilişlərimizdə, yəni tərəziyə çıxırsınız, çəkimizi bölürsünüz boyunuzun kvadratına. Əgər orada 19-25 arası bir rəqəm alırsa və siz də hamiləsinizsə və bu aralıqda hamilə qalmışsınızsa, bu rəqəm aralığında hamilə qalmışsa, məsələn, bir 22-23 bədən kütlə indeksi ilə sizin hamiləliyin sonuna kimi, yəni 9 ayda ala biləcəyiniz çəki haradasa 12-14 kilo arası olmalıdır. Bunu da ilk trimestrdə, yəni ilk 3 ayda çox az, 1-2,5 kiloya yaxın, ikinci trimestrdə artsa 5, qalanlarında isə son trimestrində almalısınız. Yəni təxminən, əgər 6 kilonu
2-6 ayda almışsınızsa 6 kilonu son 3 ayda alırsınız. Toplam yani 12 kilo. 12, hə, bəli 12-14 kilo arası. Əgər bədən kütlə indeksi daha aşağıdırsa, tutaq ki 19-a qədərsə, onda bəli 14-16 kiloya qədər kilo almağa icazə verilir. Əgər bədən kütlə indeksi normadan çoxdursa, onda təxminən hardasa 6-8 kilo arası yəni çəki ala bilərsiniz. Ona görə də mütləq, bayaq dediyim kimi, hamilə insanlar digər insanlara nisbətən daha çox qidalanmalarına fikir verməlidirlər. Ondan ötürü də şəkər şirniyyatdan uzaq durmalıdırlar, bol-bol mayelərini içməlidirlər, yəni su ehtiyatlarını görməlidirlər, içməlidirlər. Lifli qidalara, folter suyla zəngin qidalara, yəni hamiləlik planlaşdıran insanlar biz bilirik ki, yəni planlaşdırma hamiləlikdən öncə də folter suyuna, əgər bir ginekoloq nəzarəti altındasın, mütləq folter suyuna içməyə başlayırlar və bununla yanaşı olaraq da yəni qida olaraq da, yəni oral dərman içirlərsə qida olaraq da mütləq folter su ilə zəngin qidalarla istifadə eləməlidirlər. Bu qidalarda ən çox yaşıllıqlardır, ispanaqdır. Məsələn, bunların tərkibində çoxlu folter su vardır. Sonra proteinlə ağırlıqlı qidalardan, məsələn, ət yeməlidirlər. Balıq heç olmasa, indi balıq mövsümüdür. Heç olmasa, həftədə 2 dəfə, 3 dəfə balıq yeməlidirlər. Qırmızı ət həftədə 2 dəfə yeməlidirlər. Yəni, gündə bir öğün heç olmasa ət qidalarına və ağartı kalsiyumdan zəngin olan ağartı məhsullarına üstünlük verməlidirlər. Aygün xanım, bəs düyü yoxsa qarabaşaq və yaxud da ki, makaron? Yəni, hansına üstünlük vermək lazımdır? Və yaxud da son vaxtlar bulğur. Bulğur, bəli. Yəni, o da Azərbaycanda son vaxtlar çox populyardır. Bunlar hamısı karbohidrat qrupu deyilən bir qrupa aid olan qidalardır. Düyü də ora aiddir, qarabaşaq da ora aiddir, çörək də ora aiddir, makaron da ora aiddir, bulğur da ora aiddir. Bilmirəm, bulğurun adını bayaq çəkdim mi? Bunlar hamısı karbohidrat qrupuna aid olan qidalardır. Və bu qidaların hamısı təxminən bir dilim çörək yeyiriksə, 3 qaşıq bulqur və yaxud da ki, 3 qaşıq qarabaşaq, 3 qaşıq düyü hamısı bir dilim çörəyin yerinə keçə bilən qidalardır. Yəni, ya bunu, ya bunu yemək, ya bir dilim çörək yeməliyik və yaxud da ki, bir dilim qarabaşaq yeməliyik. Yəni, makaronu çörəyinə yemək olmaz. Makaron... Çox zaman belə görürüm də ki, aşı çörəyinə yemək, makaronu çörəyinə yemək. Bəli, bəli, makaronu çörəyinə yemək olmaz. Bunlar hamısı bir dilim çörəyin yerinə keçə bilən qidalardır. Amma hamısında kalorisi eynidir. Tutaq ki, bir dilim çörək yedi, istir ağ çörək yedi, istir qara çörək yedi, 1.70 kalori almış oluruqsa, deməli, 3 qaşıq düyü və yaxud da ki, makaron və yaxud da qarabaşaq yemiş isə də deməli 70 kalori almış olur. Yəni bir dilim çörəyin yerinə keçə bilən qidalardır. Niyə biz qarabaşaq üstündür? Sual verdiniz hansı üstündür? Yəni mən tərcih edirəm ki, qarabaşağı yesələr daha yaxşı olar. Çünki daha doğal bir qidadır, rafinə olmamış bir qidadır. Tərkibində liflərlə zəngin bir qidadır və ən əsası da şəkəri azdır. Yəni qarabaşağın tərkibində şəkər azdır, uzun müddət toxluq verir. Ona görə də yəni hamilə xanımlar da qarabaşaqda rasionlarında yəni bu qidalar içərisində əgər seçmə qalarsa, baxmayaraq ki, porsiyaları eyni yeyəcəklər, amma qarabaşağa üstünlük versələr daha yaxşı olar. Bəs Ayukam, bulğur yoxsa düyü? Düyü, baxır hansı düyü. Əgər rafinə olmamış düyüdürsə, yəni xüsusilə yerli bizim düyü, yerli yəni. Düyü olarsa, bəli, yəni onu da onun plovu və yaxud da ki, bir tutaq ki, duru xörəklərə bişirib tökməyi tövsiyə edirəm. Ya bulqur tökə bilərlər, ya düyü tökə bilərlər. Bizim yerli düyülərin hətta deyərdim ki, şəkər qlisemik indeksi bulqurun qlisemik indeksindən daha aşağıdır. Əgər doğrudan da yerli düyüdürsə. Ona görə də onu da məsləhət görürəm. Ayukam, növbəti sualımız bariatrik əməliyyat keçirmiş pasiyentlərdən ünvanlanıb. Bilirsiniz ki, Azərbaycanda son illərdə, hətta siz də bariatrik komandan bir üzvüsüz, diyetoloqusuz. Bariatrik əməliyyatlar Azərbaycanda çox məşhurdur və çox geniş yayılıb və son illərdə də bu tendensiya artır. Və insanlarda belə bir təsəvvür var ki, mən əgər bariatrik əməliyyat olundumsa, mən heç bir zaman atdığım çəkini geri almayacağım, çünki mən mədə əməliyyat keçirmişəm və istədiyim qidanı qəbul eləyə bilərəm. Bəli. Amma təəssüflər olsun ki, bariatrik əməliyyat keçirmiş pasiyentlərdən ilə bu ünvanlanıb bu sual ki, doktor, mən əməliyyat keçirtdim, amma təəssüflər olsun ki, artıq yenə də 3 il öncə keçirtmişəm bu əməliyyatı, amma təəssüflər olsun ki, bugünkü yenə də çəki alıram. Bax, belə bir sual var. Mən elə yaxşı oldu bu sualda ünvanlandı. Mən birinci növbədə bariatrik əməliyyat eləyən həkimlərə, cərrahlara üzümü tutub demək istəyirəm ki, bariatrik əməliyyata gələn xəstələr gələndə mütləq şəkildə onlara bu informasiyanı versinlər ki, bariatrik əməliyyatdan sonra qidalanmanıza diqqət eləməz. Ümumiyyətlə, təkcə bariatrik əməliyyat olmasa, hamımız qidalanmamıza diqqət eləməyəm. Yəni, dieta sözünün mənası deyilədir, sağlam qidalanma.
bariyatrik əməliyyat olunmuş xəstələrdə mütləq şəkildə ilkin dönəm yəni orqanizmalarını qorumaqdan ötürü. Çünki mədədə bir işləm aparılıb, bir əməliyyat olunub və bu əməliyyatın bir fəsadı olmasın deyə mütləq şəkildə ilkin 15-20 gün, bir ay müddətində biz dediklərimiz şəkildə qidalanmalıdır və sonra da yəni əzələ kütləsini itirməyək deyə gedən çəkim biz yağ kütləsindən geçsin, daha yaxşı, daha sağlam çəkim verək və özümüzü gələcəkdə daha yaxşı hiss edək deyə bunun bir dietoloqun nəzarətində olmalıdırlar və dietoloq dediyi kimi qidalanmalıdırlar. Çünki çox patient həqiqətən də müraciət eləyir. Ola bilər o ilkin dönəmləri keçir, maye dönəmində tutaq ki, qorxur ona görə ki, özündən qorxur, təsaddan qorxur. Amma sonra görəndə ki, hər şeyi yiyə bilir, mədəmə heç bir şey olmadı, hər şeyi yiyir və bu zaman nə baş verir? Biz əzələni itiririk, gedən kütləmiz əzələdən gedir, yağ kütləsi yerində qalır, vizual olaraq baxırıq, aha çəkimiz getdi, amma özümüzü çox pis hiss eləyirik. Qusma başlayır, bizdə qaytarma başlayır, dumping sindromu deyilən sindrom başlayır, xəstə yerindən durmaq istəmir, gəzmək istəmir, çox halsız olur, yəni bütün bu hallar olmasın deyə mütləq İlk 6 ay heç olmasa bir dietoloqun nəzarətində olmalıdırlar və biz deyənlərə diqqət eləməlidirlər. Mən protein tozunu demək istəyirəm ki, xəstələr çox əleyhinə gedirlər, içə bilmirik, amma protein tozu olmazsa olmazımızdır. Əməliyyat olunandan sonra 3-6 ay müddətində mütləq içilməlidir. Çünki orqanizmə lazım olan protein miqdarı vardır ki, bu hər kiloqram çəkiyə normalda 1,2-1,5 qrama qədərdir. Düşünün ki, bir 100 kiloluq bir insan əməliyyat olunub və bunun alacağı protein 1 qramdan elə hesablayanda 100 qram olmalıdır. Yəni, bu boyda bir ətdə, balaca bir ətdə 6 qram cəmi protein var. Biz də əməliyyat olunmuşuq, heç bir yumurtanı yiyəmir. Yəni, bir yumurtada 6 qram protein var. Hətta 15 gün, bir ay sonra belə bir insan bir yumurtanı yiyə bilmir, yarım yumurta yiyə. Yəni, cəmi yumurtadan aldığımız protein, ən kaliteli protein 3 qram oldu. Yəni, biz o 100 qramı bitirməkdən ötürü görün, nə qədər qida almalıyıq ki, yəni biz bu protein ehtiyacımızı ödəmiş olaq. Ona görə də mütləq kənardan bizə bir dəstək lazımdır. Bu da protein tozu ilə olur. Yəni, əgər biz bunu almasaq, bayaq dediyimiz əlamətlər olacaq. Özümüzü çox pis hiss eləyəcəyik, gedən kütləmiz əzələ kütləsindən olacaq. Bu da ki, yəni gələcəkdə o dediyimiz kimi o çəkilərin geri artıqlaması ilə qayıtmasına səbəb ola biləcək. Aygün xanım, növbəti pasientimizdən gələn sual belə səslənəcək. Pasient deyir ki, mən kifayət qədər iradəli insanam, pəhriz saxlayıram və qaydalara da riayət edirəm, amma təəssüflər olsun ki, deyir, mən çox tez-tez acıram. Ona görə də məni tox saxlaya biləcək qidalar, doktor hansı qidaları mənə tövsiyə edə bilər? Baxın, bir söz deyim sizə, ola bilər insan, məsələn, fikirləşər ki, mən bir dənə bulka yiyeyim, amma bütün günü heç bir şey yeməyəcəm. Amma ola bilər də ki, insan var ki, az-az tez-tez yiyər, amma yəni normal şəkildə səhərini gün ortasında axşamını yiyər. Keçən dəfə bir verilişə baxdım, həqiqətən çox xoşuma gəldi. Bir nəfərə müraciət elədilər, gördülər ki, bir böyük ləyən içində bir kələmi verdi. Dedi, bunu 2 dəqiqə yiyə bilərsənmi? Və aparıcı dedi ki, 2 dəqiqədə mən bunu 2 günə yiyə bilmərəm, yəni bu qədər. Hə. Dedi ki, amma bir dənə, bəs bunu 2 dəqiqə yiyə bilmərəm. Bir qutu idi, qutunu açanda gördü ki, bir balaca bir pirojna var da, tort var. Onu dedi ki, mən onu 2 yox, 1 dəqiqədə yiyə bilərəm. Biraz da cəltətəsi 30 saniyədə yemək olar. Yəni, bunu ona görə misal çəkəm. Həqiqətən çox xoşum gəldi o misaldan. Yəni, 2 günə düşünün ki, eyni kalorid, yəni bir ləyən kələm və bir balaca yəni tortun kalorisi eyni kaloridir. Amma bu tort bizi tox saxlayacaq və bizim mədəmizi doyduracaq mı? Yox, doydurmayacaq. Amma biz o kələmə baxanda, yəni onu vizual olaraq, onun çoxluğunu görəndə belə psixoloji olaraq biz doyuruq. Ona görə də yəni, belə deyim, bütün günü iradəmizi saxlayıb ac qalmaq az bir şeylər, yararsız bir şeylər yiyib ac qalmaq əsas deyil. Yararlı bir şeylər yiyək, tez-tez yiyək, amma tox olaq və ac qalmayaq. Bu tox saxlayan qidalara da bayaq indi ona görə misal çəkirdim ki, yaşıllıqlardır, lifli qidalardır, bunlar tox saxlayan qidalardır, ağartı məhsullardır, yumurtanın özüdür. Kofenin özüdür. Məsələn, şəxsən mən acı olan kimi biraz kofe içsəm, acı kofe içsəm belə. Yəni hiss edirəm ki, yəni amma bu şirniyyatla yox da, kofeni yəni şirniyyatla yox. Acı kofe, bəli, dəmləmə kofe içərkən şirniyyatla isə bizi o kofe heç vaxt tox saxlamayacaq. Bir yarım saat, bəlkə həmin içdiyimiz müddət hiss eləyəcəyik toxluq, amma bir yarım saat sonra hiss eləyəcəyik ki, yenidən acı olmuş.
Ona görə də rasyonlarda həmişə, baxın, bir rutin olaraq səhər-səhər bir soyutma yumurta mütləq yesinlər. Bəzən deyirlər, hər günə bir yumurta yemək olmaz. Amma əgər biz sağlamıqsa, heç bir problemimiz yoxdursa, böyrək problemimiz yoxsa, bəlkə başqa bir problemlərimiz yoxdursa, yəni rutin olaraq hər günə bir soyutma yumurta yesək, hər öğündə bir ağartı məhsulu, qatıq, bir stəkan qatıq əgər bizim rasyonumuzda olarsa, və yaxud da pendirdən çox istifadə edə bilərsə, çiğ salatlardan istifadə edə bilərsə, kələm salatı olsun, pomidor xiyar salatı olsun, mövsümə görə salatlar deyirəm. Yəni, bu bizi həqiqətən də çox tox saxlayacaq. Aygün xanım, ağartı məhsullarının adını çəkdiniz. İstəyərdim ağartı məhsulu deyək, süt də ağartı məhsullarının daxilidir. İstəyərdim orada biraz daha geniş bunu açıqlayasınız ki, pendir, hansı çeşid pendir daha çox üstünlük vermək lazımdır? Ümumiyyətlə, bunlar hamısı ağartı məhsullarına aiddir. Məsələn, sütdür, qatıqdır, pendirdir. Amma tərkiblərinə görə fərqlənirlər, onu nəzərətə çatdırım ki, məsələn, pendiri biz tam protein qrupuna aid eləmişik. Amma qatıqdır, kefirdir, bunlar hamısı ağartı məhsullardır. Qatıqdır, kefirdir, sütdür. Bunlar tam protein deyil. Düzdür, tərkibində proteinlə zəngidir, amma həm də karbohidrat vardır. Ona görə tam protein qrupuna aid deyil. Pendir deyərkən, əlbəttə ki, biz ağ duzsuz pendirlərdən, düz deyəndə duzsuz pendirlər zərərlidir. Bəzi xəstəliklərdən qorunmaqdan ötürü mütləq şəkildə duzla düzəltmək lazımdır. Amma da pasientlərə tövsiyə edirik ki, onları suya qoyurlar, axşamdan suya qoysunlar, duzu çıxandan sonra onlardan istifadə eləsinlər. Amma süd də bayaq dediyim kimi tox saxlayan qidalardandır. Hətta əgər axşam vaxtı aclıq olarsa, şəkərə olan ehtiyacımızı ödəməkdən ötürü darçın töküb süd içmək, yəni o aclıq olan ehtiyacımızı ödəyir. Doktor, elə baxın, belə bir sual da bizə ünvanlanıb ki, gecə vaxtı ac olanda, əgər tutaq ki, məsələn, gün ərzində, yəni qaydasında pasiyent qəbul edib qidasını, amma gecə vaxtı pasiyent acıb. Baxın, bu halda deyir ki, mən hansı qidanı qəbul eləməliyəm? Bayaq dediyim kimi, yəni kalori dəyərləri aşağı və qida dəyərləri olan yüksək qidalara üstünlük verməlidirlər. Gün ərzində ümumiyyətlə üstünlük verməlidir, amma axşam saatlarında daha çox diqqət eləmək lazımdır. Bu hansı qidalardır? Liflərlə zəngin olan qidalardır. İndi sual ola bilər ki, meyvələr də liflərlə zəngindir, amma biz onu gecə saatlarında yiyə bilərikmi? Yəni bu bir başqa mövzudur, indi ondan sonra danışarıq. Əsas yaşıllıqlar. Ondan başqa ağartı məhsulları dediyim kimi, məsələn, qatıq. Əgər çox ac olmuşuqsa, yatmamışdan 2 saat öncə qatığı içərisində bir xiyar doğrayıb və yaxud da biraz göyərti doğrayıb yeysək bizi belə tox saxlaya biləcək. Və yaxud da bir kələm doğrayıb yeysək bizi tox saxlayacaq. Yəni, bayaq dediyim kimi, bir stəkan südə bir qaşıq darçın əlavə eləyib içsək bu bizi tox saxlayacaq. Yəni, bu cür qidalara üstünlük versək, bəli, yəni daha həm sağlam qidalanmış olarıq, həm də bizi tox saxlayar. Aygün xanım, meyvələrin adını çəkdiniz. Bu sualda özüm sizə verəcəm. Meyvələrin qəbul olmasına bağlı dəfələrlə sizinlə söhbətimiz olub, amma bu yaxınlarda bir məqalə oxuyurdum. Orada yazılmışdı ki, mütləq şəkildə meyvələr yəni əsas yeməkdən əvvəl qəbul olmalıdır. Sonra qəbul eləmək olmaz və belə bir informasiyada yazılmışdı ki, oradakı bəd xəstəlik törəmələrin yaranmasına da səbəb ola bilər. Əgər qidanın üzərindən biz meyvə qəbul eləyəriksə. İndi o bəd xəstəlik hissəsini soruşmaq istəmirəm, amma soruşmaq istəyirəm ki, meyvə nə zaman qəbul olmalıdır? Qidadan əvvəl yoxsa sonra? Meyvə mövzusuna toxunmağınız yaxşı oldu. Çünki meyvə bəzi, həqiqətən də bugünkü gündə meyvəyə qarşı çox böyük antireklam vardır. Onun tərkibində olan şəkərə görədir. Amma əgər biz şəkərli şirniyyat və yaxud da ki, meyvə istəyirsə, əlbəttə ki, biz meyvəni daha çox tərcih edirik. Amma meyvə də müəyyən bir porsiyada yeyilməlidir. Çünki meyvənin tərkibində fruktoza vardır ki, düşünün ki, bir almanın tərkibində təxminən hardasa bir 10 qram, 15 qram fruktoza vardır. Və bizim də gündəlik fruktoza olan tələbatımız təxminən 15 qramdır. Yəni, biz bir alma yesək, bizim olan tələbatımızı ödəmiş olacaq. Ona görə də əgər artıq çəkidən əziyyət çəkmiriksə və yaxud da ki, bir şəkərimiz və insulin dirəncimiz yoxdursa, meyvə yeməyi çox məsləhət görürəm. Çünki meyvə demək bir antioksidant demək, meyvə demək bir vitamin, mineral demək, bir lif demək, yəni bağırsağımızın da işləməsi üçün meyvə. Amma şirə şəklində yox, məhz meyvə şəklində. Bəli, qabığı soyula, yəni soyulub yeyə biləcək meyvələri mütləq qabıqlı şəkildə yemək lazım. Məsələn, mən insanlar tanıyıram ki, almanı qabıqlı yemirlər, soyub yeyirlər, amma yaxşı olardı ki, onları qabıqlı şəkildə yesinlər. Yəni ona görə, yəni bir pors meyvə yerə deyirəm,
yani o da çəkiyə görə, insana görə, aktivliyə görə dəyişir. Günün birinci saatlarında yeməyi məsləhət görürəm və meyvələr özlərdə tərkibindəki şəkərə görə, miqdara görə qlisemik indeksi yüksək olanlar, orta və aşağı olanlara bölünürlər. Bir də bəli, meyvəni yeməyin üstündən yemək məsləhət görmür. Çünki onsuz da biz əgər yemək yeyən zaman nə baş verir? Mədə turşuluğumuz daha da artır. İnsanlar özü necə isə yuxumuz gəlir, halsız oluruq. Yəni və üstdən yiyilən meyvələr də bizi daha da halsız edir və köp verir. Yəni onu xərçəng əmələ gətirmə tərəfi hələ öyrənilmir. Yəni bu təsdiq olunmayıb, sübut olunmayıb, amma köp və halsızlıq verdiyi üçün bəli meyvələri yeməyin həmin üstündən yeməyi məsləhət görmürlər və yaxşı olardı ki, yenə deyirəm, günün birinci yarısı və yaxud ki, saat 4-də kimi bir ara öyün kimi meyvədən istifadə etməyi mən daha çox məsləhət görürəm. Yəni bayaq ki, bir dənə sual vermişdim sizə. Yəni gecə vaxtı əgər biz acmışıqsa, qəti şəkildə meyvə istifadə etməməliyik. Mən məsləhət görmürəm. Mən məsləhət görmürəm, əgər insulin dirəncimiz və yaxud da bir şəkər və yaxud da ki, artıq çəkidən əziyyət çəkiriksə, ümumiyyətlə məsləhət görmürəm. Aygün xanım, verilişimizin sonunda istəyərdim ümumiyyətlə tövsiyələrinizi verəsiniz. Yəni, istər bariatrik əməliyyat keçirmiş pasientlər, istərsə də ümumiyyətlə nə tövsiyə edirsiniz, necə qidalanmaq? Bayaqları dediniz ki, insanlar həqiqətən də yəni sağlam olmaqdan ötürü yox, fit görünməkdən ötürü, gözəl görünməkdən ötürü qidalanmasına diqqət edirlər. Amma mən məsləhət görərdim ki, birinci sağlamlığını düşünsünlər. Yəni birinci sağlam olmaq üçün qidalanmalarına diqqət eləsinlər. Və istər bariatrik əməliyyat olunmuş xəstələr, istər adi pəhriz saxlayan xəstələr bizim dediklərimizdən bir nəticə çıxartsınlar və sağlam yaşasınlar. Minnətdaram Aygün xanım, çox təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz bir sıra məqamlara toxunduq və Aygün xanımın da verdiyi məsləhət kimi mən də tamamilə bu fikrinizlə razıyam ki, biz daha çox sağlam olmaq üçün yəni qidalanmalıyıq. Nəinki fit görsənmək üçün, amma ondan ötəri də biz bunu tam dərk eləməliyik ki, sağlam olmaq istəyirik və bu halda artıq biz bu qaydalara riayət edəcəyik və şəkərdən uzaq durmağa çalışacağıq. Bir daha qeyd edeyim ki, bugünkü həkim qonağımız həkim dietoloq Aygün xanım Abdullayeva idi. Aygün xanım Ege Hospitalda çalışır və xatırladım ki, verilişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 9-da yayımlanır. Öncə səhətimiz. Artıq çəkidən əziyyət çəkən insanların həyat keyfiyyətini və estetik görünüşünü optimallaşdırmaq məqsədi ilə Ege Hospitalda bariatrik əməliyyatlara kampaniya elan olunur. Əməliyyatlar Türkiyədə təhsil almış bariatrik və metabolik cərrahiyyə uzmanı Ayxan Abbasov tərəfindən icra olunacaq. 3500 AZN-dən başlayan qiymətlərlə arzuladığınız çəkiyə sahib olun. Əlaqə nömrəsi 11-17.